300 qram 20% maqnezium sulfatın suda məhlulun elektrolizindən elektrodlarda 5 mol qaz alındığı anda elektroliz dayandırılır. Əmələ gələn yeni məhlulun qatılığını faizlə müəyyən eləyin. Deməli, burada 300 qram 20 faizli məhlul varsa, burada 320 faizi 60 qram maqnezium sulfatımız var məhlulda və 240 qram da H2O, yəni suyumuz var. Biz də bilirik ki, maqnezium sulfat duzunun suda məhlulun elektrolizində yalnız su parçalanır və buradan hidrogen və oksigen alınır. 2 mol burada, 2 mol burada. Deməli, elektrodlarda da 5 mol qaz, yəni ikisi bir yerdə 5 mol. Nə qədər suyumuz gedəcək, ona baxmaq lazımdır. X normalda 3 mola da nə 2 vurulsun 18, yəni 36 qram su gedir buradan. Buradan x-i tapmaq lazımdır. X bərabər nə qədər su elektroliz uğrayacaq? 3 buradadır. 36 vurulsun 5. Bu da eləyəcək 60 qram. Deməli 60 qram su. Deməli sonda bizdə 240-dan 60-ı çıxacaq. Yəni qalan su 180 qram olacaq. Deməli biz burada yeni məhlulun kütləsi omeqasını tapanda 60 qramdır, bölünsün. İndi 60 qram maddə, 180 qram da su. Neçə eləyəcək? 240 qram yenə su olacaq. Suya üzr istəyirəm, məhlul olacaq, vurulsun 100. O da bərabərdir 25%. Cavabımız B variantı.